Cumhurbaşkanı Azərbaycana yazdılar ki, siz çərçivə bir sənədi hazırlayın, onu İstanbul zirvə toplantısında kabul edək. Biz onun şartlarını öyrəndik və gördük ki, orada bir ərazi, yəni torpaq dəyişməsi də var. Hardasa güzəşli, Azərbaycan üçün haqaratlı bir barış fikri də var. Dışdan bir zor tepki vardır, etki vardır. Və Azərbaycan iqtidarı da buna yönümlüdür, yumuşak bir tərzidə. Biz o zaman buraya müraciət etdik. Buranın millet vəkillərinə müraciət etdik. Sonra biz İstanbul zirvə toplantısına məktublar yazdıq. Müraciət etdik dövlət başçılarına ki, bu işə getməyin. Bizim üçün çox ağırdı. Yəni, birincisi bunun İstanbulda qəbul edilməsi. Fikirləşdik ki, Azərbaycanda Milli Müqavimət Hərəkatı yaradaq. Bu Milli Müqavimət Hərəkatı istərsə Azərbaycandakı iqtidar, istərsə başqa məmləkətlərdəki iqtidarlar Azərbaycanın süverenliyinə qarşı olursa və Azərbaycanın hər hansı bir ərazisinin kiməsə verilməsinin, kiminsə etkisi altına, kiminsə nəzarəti və baxışı altına bırakılırsa, biz buna imkan verməyəcəyiz. Yəni, biz haqaratlı hər hansı bir barışın qarşıyız. Qarabağda heç bir güzəşdə gedilməyəcəkdir. Və əgər buna qarşı kimsə gedirsə, biz ona qarşı dayanacağız. Millətimizi, xalqımızı ona qarşı qaldıracağız. Və Azərbaycandakı iqtidara deyəcəyiz ki, şərt barış millətin razılığı olur, iqtidarın yox. Elçi bəy o arada Türkiyəyə və Amerika Birləşmiş Ştatlarına səfər edir, böyük əhəmiyyət daşıyan görüşlər keçirir və tədbirlərdə iştirak edir. Türk milləti qədər əski, Türk milləti qədər şərəfli, Türk milləti qədər kahraman bir millət yox. İl Azərbaycanda parlament seçkiləri idi. Elçi bəy 90-cı illərdə olduğu kimi bir daha parlamentin işində iştirak eləmək istəyir və bununla bağlı geniş məsləhətləşmələr aparırdı. Parlamentdə olmaq hakimiyyətdə Qarabağla bağlı yürüdülən təslimçilik siyasətinə və həllini tapmamış bir çox milli məsələlərdə təzyiq eləmək üçün yeganə imkan ola bilər. Elçi bəyin bu addımını həm ölkə ictimaiyyəti, həm də dünya demokratik hərəkatı dəstəkləməkdir. Bu, Azərbaycanın düşmənlərini çox ciddi narahat eləməkdəydi. Bu vaxtda artıq bir yıldır bu məsələdə mücadilə yapırız. Belə bir yönə gəldik ki, Mərkəzi Seçim Komissiyası Haydar Əliyevə tabi bir komissiyondur. Şimdi artıq müxalifətin etkisi, Avropa Konseyinin, AGİK'in, Birləşmiş Millətlər Təşkilatının etkisi nəticəsində Haydar Əliyev belə bir razılığa gəlmiş ki, Mərkəzi Seçim Komissiyonunun müxalifətin razılığı ilə müxalifət də Mərkəzi Seçim Komissiyonunda iştirak etsin. Biz Mərkəzi Seçim Komissiyonunda deyəlim 50-50 iştirak etsək, 50 Haydar Əliyevin tərəfdarları, 50 də müxalifətin tərəfdarları olursa, Mərkəzi Seçim Komissiyonunun aşağıdakı tabanları da ona uyğun qurulursa, onda biz seçimə nəzarəti düzgün edəriz, demokrasi bir seçim də keçirə biliriz. Biz %45 parlamentoda yer götürürsə, onda bizim imkanımız çatacaq ki, Haydar Əliyevin tərəfdarları istədiyi qərarları qəbul etməsinlər, bir kompromis tapılsın. Öyle bir kompromis parlamentoda tapılacaqsa, onda Azərbaycanda istiqrarın əsas mərkəzi parlament olacaqdır. O parlamento həm demokrasiyanın addım-addım yürütülməsinə çalışır, hırsızlığa qarşı mücadiləni yapa bilir, Azərbaycanda istiqrarın qarantı olur. Başqa cür ola bilməz onda. Azərbaycanın müstəqilliyi ilə barışmayan Rus və Fars rejimləri, Bakı neftini soyub aparan şirkətlər və mövcud hakimiyyət nəyin bahasına olur olsun, Elçi bəyin parlament seçkilərinə getməyinin qarşısını almaq niyyətində idilər.
Bunun da tək yolu Elçi bəyin siyasi və fiziki məhvindən keçirdi. Gizli yollarla maliyyələşən jurnalist şəbəkəsi və siyasi ictimai çevrə fasiləsiz olaraq Elçi bəyin əleyhinə təbliğat aparır. Elçi bəyin öz yoldaşları belə düşmən dəyirmanına su tökürdülər. Bu cahil fəaliyyətin nəyə və neçəyə başa gələcəyini hələ heç kəs, hətta ən böyük siyasi iddialarda olanlar belə hesablaya bilmirdilər. Dolanır kürt bir zaman, mələk vermir bir an. Nə dosta etibar var, ziyanında. 1997-ci ildən 2000-ci ilə kimi, yəni Elçi bəy Bakıya qayıdıb siyasi mübarizəyə başlayandan bəri, yerli mətbuatda böhtan və yalan dolu minlərlə yazı dərc olunmuş. Bəyə qarşı qara təbliğat qələm əhlinin qazanc yerinə çevrilmişdi. Ölkədə fəaliyyət göstərən bütün televiziyalar və radiolar, hakimiyyətin komandası ilə Elçi bəyə qarşı böhtan və qaralama kampaniyasına qoşulmuşdular. Azərbaycanda azad söz uğrunda savaş vermiş Elçi bəy azad söz silahı ilə vurulurdu. Dolanıb keçir zaman, fələk vermir bir aman. Nə dosta etibar var, nə yarda əhd-i peyman. Həmin illərdə yaxın çevrəsindən belə Elçi bəyin əleyhinə istifadə olunmuşdu. Ən təəssüf doğuran hal o idi ki, silahdaş sayılanların bir çoxları da düşmən səngərində görünür. Elçi bəyin hakimiyyət iddialarının qarşısını almaq üçün iqtidarın və xarici qüvvələrin əlində alətə çevrilirdilər. Ordu öz sərkərdəsi ilə döyüşürdü. Bu döyüşün bu ordu, bu millət, bu vətən üçün faciəyə çevrildiyinin fərqində deyildilər. Bu döyüşün böyük işlərimizi, millətləşmə, bütövləşmə, dövlətləşmə işimizi yarı yolda qoyduğunun da fərqində deyildilər. Heç aldanıb puça çıxdıqlarının belə fərqində deyildilər. Nə dosta etibar var, ziyanında. Elçi bəy Azərbaycan əleyhinə olan bütün cəbhələrdən, hətta öz cəbhəsindən gülləsiz atəşlərə tutulurdu. Açılan hər bir atəş isə bu candan keçib Azərbaycana dəyirdi. Elçi bəy Azərbaycanın can hədəfinə çevrilmişdi. Azərbaycanı vurmaq istəyən hər kəs atəşini bu vətənin vuran qəlbinə, Elçi bəyin ürəyinə tuşluyurdu. Oh.